Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2.5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Sənədi bələdiyyə sənədidir. Qiyməti 78 min manat. Ev yerləşir Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrut yoluna və Nur Xeyirşər evinə yaxın məsafədədir. Sağ tərəfdən evin arxasına və zirzəmsinə keçid mümkündür. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Bir neçə dekorativ ağac da əkilib. Qiymət 78 min manat. Ümumi yaşayış sahəsi 120 kvadratdır. Daxil olur evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Kombin aksesuarları quraşdırılıbdır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Hamam və sanitar qovşaq. Aksesuarlar quraşdırılıb, hazırdır. Evin qiyməti 78 min manat. Dəhlizin sonunda sağda 3-cü yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrut yolunda və Nur Xeyirşər evinə yaxın məsafədə 2.5 torpaq sahəsində 4 otaq həyət evi satılır. Ev yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi bələdiyyə sənədidir. Qiyməti 78 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.